Heç zaman ana, qadın, xanım həyat yoldaşının başına dolanırsa, o alçalmır, valla ucalır. Qorxur adam belə şeyləri danışmaq. Bir dənə feminist çıxacaq deyəcək, nə oldu bu bunun? Yox, özü xoşbəxt olur o müddət. Kişidən mənfi xüsusiyyət də varsa, başına dolan, onu da tərbiyə eləyəcəksən. Həyat yoldaşının həm də bir analıq xüsusiyyəti var kişinin üzərində. Həyat yoldaşının, qadının hökmranlığı var. Mərhəmətlə elə təsir eləyə bilər ki, kişi mum kimi əriyər onun qabağında. Hətta ən ağır xasiyyətli kişinin də təsir eləyər, eləməsə də yenə də o ilə dirənməkdənsə güzəşt eləyəndə daha yaxşı olur. Və kişiyə qadın, ana, ataya nüfuz verərsə, avtoritet verərsə, ata evə girəndə hər gün elə bir hadisədir, durun ata gəlib, qaçsın qabağına filan, qorxudan yox, hörmətdən. O kimi atanın, ata da ki, bundan sui-istifadə eləməz. Kişi də bundan sui-istifadə eləməsin, fironluq eləsin. Yox, kişi də məhəbbət göstərsin. Bax, belə kişinin evdə məhəbbət göstərməyi qız uşağına müsbətdə. Yox, qürursuz kişinin ayaqaltı olan, üzr istəyirəm ifadəmə görə, kişinin o sevgisinin də o qədər təsiri yoxdur.